Ankara'da dəhşətli anlar yaşanıb. Qardaş ölkədə baş verən güclü partlayış nəticəsində ölənlər var. Təfərrüata sonra təqdim edəcək. Günün saat 17 buraxılışı efirdədir. Studiyada Əsmər Vəlisoydu. Anonslara nəzər salaq. Əskərlərimizin dərhal azad olunmasını tələb edirik. Ombudsman Ermənistana etiraz etdi. Ankara'da maşın qayırma və kimya sənayesi müəssisəsində güclü partlayış baş verdi. Ölənlər var. Dedi, sunuqa qoyacağım, götürərsiniz, çatdırarsınız kiməsə. Sabirabadda İran vətəndaşının toruna düşüb narkokuryerlik edən şəxslər saxlanıldı. Və ətraflı Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu Kiçik Gizir Rahil Əhmədov odlu silahdan atəş açaraq özünü öldürüb. Hərbi prokurorluq hadisə barədə məlumat yayıb təfərrüatlara baxaq. Dövlət Sərhəd Xidmətinin İnsali Hərbi hissəsinin hərbi qulluqçusu Kiçik Gizir Əhmədov Rahil Rahiboğlunun odlu silahdan atəş açmaqla özünü öldürməsi barədə Qubadlı Hərbi Prokurorluğuna məlumat daxil olmuşdur. Daxil olmuş məlumat əsasında Qubadlı Hərbi Prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilmiş, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülmüş, izahatlar alınmış və digər hərəkətlər icra edilmişdir. Fakt üzrə Qubadlı Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilmiş, müvafiq ekspertizalar təyin edilərək icraya yönəldilmiş və təxirə salınma zəruri istintaq hərəkətləri həyata keçirilmişdir. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin ediləcəkdir. Xəbər verdiyimiz kimi pis hava şəraitində yolu azaraq Ermənistan ərazisinə keçən və bu ölkədə əsir saxlanılan hərbçimizin həbs müddəti uzadılıb. İnsan hüquqları üzrə müvəkkil rəsmi İrəvanın bu qanunsuzluğuna etiraz edərək əskərlərimizin dərhal azad olunmasını tələb edib. İnsan hüquqları üzrə müvəkkil Ermənistan tərəfindən əsir götürülmüş və qanunsuz olaraq azadlıqdan məhrum edilmiş Azərbaycan hərbi qulluqçusunun həbs müddətinin uzadılmasına etiraz edib. Bildirilib ki, vəkillə təmin olunmamış, müxtəlif işgəncələrə və pis rəftara məruz qalmış və beləliklə də beynəlxalq hüquq normaları kobud şəkildə pozulub. Qeyd olunub ki, bu məsələ ilə bağlı dəfələrlə edilən müraciətlərə baxmayaraq, düşmənçilik mövqeyini hələ də davam etdirən Ermənistan hakimiyyəti həmin şəxslərin həbs müddətini uzatmaqla növbəti dəfə beynəlxalq hüququn tələblərini heçə sayaraq aparılan sülh danışıqlarına zərbə vurmaq niyyətini nümayiş etdirib. Ermənistan tərəfinin keçirilmiş qondarma məhkəmə prosesi nəticəsində hərbi qulluqçularımızın qanunsuz olaraq azadlıqdan məhrum edilməsi və bu günlərdə onların həbs müddətinin uzadılması ilə bağlı verilmiş qərəzli qərarın beynəlxalq hüququn norma və prinsiplərinə tamamilə zidd olduğunu bildirir və əsgərlərimizin dərhal azad olunmasını bir daha qəti şəkildə tələb edirik deyə bəyanatda qeyd olunub. Xatırladaq ki, 2023-cü il aprel ayında Naxçıvanın Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində itkin düşməklə Ermənistan tərəfindən əsir götürülmüş Azərbaycan ordusunun əsgərləri Bəbirov Akşin Qabiloğlu və Axundov Hüseyin Əhlimanoğlu saxta ittihamlarla azadlıqdan məhrum ediliblər. Bugün Xankəndi Görüs istiqamətində Qarabağın erməni sakinlərinin Laçın sərhəd buraxılış məntəqəsindən növbəti keçidi baş tutub. Qarabağın erməni sakinləri bugün də qeyd olunan istiqamətdə sərhəd buraxılış məntəqəsindən maneəsiz şəkildə Ermənistana keçiblər. Davam edirik. Türkiyədə güclü partlayış baş verib. Ankarada maşın qayırma və kimya sənayesi müəssisəsində qeydə alınan hadisə nəticəsində 5 nəfər həlak olub, yaralıların olduğu bildirilir.
Türkiye'nin paytaxtı Ankara'da Elmada rayonunda maşın qayırma ve kimya sənayesi müessesinde raket ve partlayıcı maddeler zavodunda partlayış ve yangın baş verib. Hürriyet haber verir ki, partlayış neticesinde zavodun 5 emektaşı helak olub. Hadisinin saat 8:40 radelerinde dinamit sexinde baş verdiği, sexde büyük dağıntıların olduğu bildirilir. Bu barədə Petrol İş Ankara Şöbəsinin sədri Haluk Koşar məlumat verib. O içeride 5 nəfərin olduğunu, hazırda dağıntılar altında olanların axtarışlarının devam etdiyini bildirib. Zavoda yangın söndürənlər və təcili yardım briqadaları göndərilib. Hazırda yangın söndürülüb, zavodda böhran masası yaradılıb. Türkiye Milli Müdafiə Nazirliyi hadisə nəticəsində 5 işçinin həlak olduğunu təsdiqləyib. Partlayışla bağlı istintaqın başladıldığı bildirilib. Ankara valisi Vasif Şahin raket və partlayıcı materiallar zavodunda baş verən partlayışın ilkin səbəbini də açıqlayıb. Onun sözlərinə görə ilkin ehtimal kimyəvi reaksiyalarla bağlıdır. Kolumbiyada 40 gün əvvəl qəzaya uğrayan təyyarənin itən sərnişinləri tapılıb. Maraqlısı isə budur ki, tapılan sərnişinlərin 4-ü də az yaşlıdır. Hökumət onların tapılmasına sevinsə də, cəngəlikdə necə sağ qalmaları təəccüb doğurur. Mayın 1-də Kolumbiyada qəzaya uğrayan Cessna 206 tipli təyyarədə olan 4 uşaq xilas edilib. 40 gün əvvəl Kolumbiya cəngəlliyində qəzaya uğrayan təyyarənin sərnişinlərinin sağ tapılması haqda Kolumbiya prezidenti Gustavo Petro Twitter hesabında məlumatda paylaşıb. Bütün ölkə üçün sevinç, 40 gün əvvəl Kolumbiya cəngəlliyində itən 4 uşaq sağ tapıldı, deyə prezident yazıb. Yerli mətbuatda bildirilir ki, uşaqlar susuz qalıblar və həşərat işləmələrindən əziyyət çəkiblər. Xilas edildikdən sonra dərhal helikopterlə hərbi hospitala aparılıb və onlara tibbi yardım göstərilib. Məlumata görə az yaşlıların ən böyüyünün 13 yaşı, qalanlarının isə 9, 4 və 1 yaşı var. Xatırladaq ki, Solano bələdiyyəsindən San Jose del Cuavira şəhərinə uçan təyyarə mayın 1-də mühərrikin nasazlığı səbəbindən qəzaya uğrayıb. Təyyarə yalnız 370 saat axtarışdan sonra tapılıb. Hərbçilər meşənin kolluqlarında 3 nəfərin meydini tapsalar da, uşaqlar həmin vaxt nə təyyarənin kabinəsində, nə də yaxınlıqda olub. Amerika Birleşmiş Ştatlarının ex-prezidenti Donald Trump'ın adı yenə gündəmdədir. Bu dəfə ona qarşı irəli sürülən ittihamlar daha ciddidir. Həmin ittihamlar əsasında Trump'ı 400 il müddətinə həbs cəzası gözlədiyini demək olar. Amerika Birleşmiş Ştatlarının sabiq prezidenti Donald Trump 400 il müddətinə azadlıqdan məhrum edilə bilər. Florida Cənub Dairə Məhkəməsinin ittiham aktına əsasən Birleşmiş Ştatlar hakimiyyəti Donald Trump'ı və onun köməkçisi Walt Nautanı 38 məxfi sənədi qanunsuz özündə saxlamaqda günahlandırır. İttihamlara əsasən Amerika Birleşmiş Ştatları administrasiyasının keçmiş rəhbərinə qarşı mümkün cəzaların əlavə siyahısında 37 bənd, onun köməkçisinə qarşı isə 6 bənd göstərilib. Onların arasında 400 ilə qədər həbs cəzasını və cərmələri nəzərdə tutan ittihamlar da var. Məlumatda o da bildirilib ki, Donald Trump'a qarşı irəli sürülən iddialar onun növbəti dəfə prezident seçkilərində iştirakına əngəl törətmir. Sabirabadda narkotiklərin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Polis əməkdaşlarının həyata keçirdiyi tədbir nəticəsində İran vətəndaşı üçün narkokuryeri edən şəxslər saxlanılıb. Sabirabad rayon polis şöbəsinin əməkdaşları narkotik satışında şübhəli bilinən rayon sakinləri Fərid Muradov və Aydın Eyvazovu saxlayıb. Həmin şəxslərin üzərinə və əllərində olan çantaya baxış zamanı 3 ədəd polietilen torbada qablaşdırılmış və təmiz çəkisi 13 kilogramdan çox olan marihuana aşkar edilərək götürülüb. Məlum olub ki, Fərid Muradov və Aydın Eyvazov qaçaqmalçılıq yolu ilə Azərbaycana narkotik vasitələr göndərən İranlı narkotacirlə sosial şəbəkələr vasitəsilə əlaqə yaradaraq 2500 manat müqabilində narkokuryerlik etməyə razılaşıblar. Əvvəlcədən deyilən ərazidən narkotik vasitəni götürüb təyin olunan yerə aparmaq istəyən zaman isə onlar polis əməkdaşları tərəfindən yaxalanıblar. Sosial şəbəkədə İranlı danışdıq. Dedi, sumka qoyacam, götürərsiniz, çatdırarsınız kiməsə 2500 pul verəcəkdi, hələmizə 1250 manat. Sumkanı götürən momid polis əməkdaşları yaxaladı. Faktla bağlı Sabirabad rayon polis şöbəsinin istindak bölməsində cinayət işi başlanılıb. Saxlanılan şəxslər barəsində rayon məhkəməsinin qərarı ilə həbs qətimkan tədbiri seçilib.
Davam edirik. Ağstafada təhsil ocaqlarının birində şagirdlər davranışlarına görə yaşıl və ya narıncı kartlarla qiymətləndirilirlər. Həmin şagirdlərin fotoları məktəbin rəsmi Facebook səhifəsində paylaşıldıqdan sonra səsküyə səbəb olub və heç də bir mənalı qarşılamayıb. Mövzunu əməkdaşlarımız da araşdırıb izləyək. Bu rəğbətləndirmə kartıdır. Bu bizim meyarlar davranış qaydalarında. Adətən futbolda görmüşdük ki, oyunçular davranışlarına görə və qaydalara riayət etmədikləri halda sarı və ya qırmızı kartla cəzalandırılırlar. Deyəsən artıq təhsil ocaqlarında da intizamsızlığı və ya nümunəvi davranışı ilə seçilən şagirdlər də bu cür rəngli kartlarla qiymətləndirilirlər. Ağstafa rayon Dağ Kəsəmən kəndindəki 2 nömrəli orta məktəbdə ilk belə addım atılıb. Davranış qaydaları layihəsi pilot layihədir. Qazaq toz regional təhsil idarəsində 20 məktəbdə tətbiq olunur. Bununla əlaqədar da bizim məktəbdə həmçinin həmin məktəblərin içərisindədir. Biz motivasiya məqsədi ilə yüksək nailiyyətlər əldə edən şagirdlərimizə yaşıl kart, zəif şagirdlərimizə narıncı xəbərdarlıq kartı vermişik. Bunun da nəticələrini əldə etmişik. Direktorun sözlərinə görə fotolar sosial şəbəkələrdə bir mənalı qarşılanmasa da valideyn və şagirdlər bunu normal qəbul ediblər. Elm və Təhsil Nazirliyinin Qazaq Tovuz Regional Təhsil İdarəsi də məsələdən xəbərdardır. Ağstafa rayon Dağ Kəsəmən kənd 2 nömrəli tam orta məktəbin Facebook səhifəsində şagird davranış qaydaları ilə bağlı məlumat paylaşılıb. Yaşıl kart alan şagirdlərlə bərabər narıncı xəbərdarlıq kartı alan şagirdlərin də şəkilləri sosial media hesablarında yayımlanıb. Məsələ Qazaq Tovuz Regional Təhsil İdarəsi tərəfindən nəzarətə götürülüb, müvafiq şəxslərin izahatı alınıb. Şəkillər məktəbin sosial media hesabından çıxarılıb. Qeyd edək ki, təhsil ocağı uğurlu hesab etdikləri bu layihəni növbəti tədris ilində də davam etdirmək niyyətindədir. Bugün manşet az saytının yaranmasından 2 il ötür. Yaranmasından çox qısa zaman keçməsinə baxmayaraq, xəbər saytı milyonlarla oxucunun rəğbətini qazanıb. Xəbər portalının əsas məqsədi hər zaman oxucularına ən önəmli və ən vacib məlumatları çatdırmaqdır. Manşet az xəbər portalının yerləşdiyi ünvandayıq. Hər zaman ən önəmli, ən vacib xəbərləri oxucularına çatdıran saytın bugün manşeti xüsusi və özəldir. Onlar bugün 2 yaşlarını qeyd edirlər. Salam, necəsiniz? Xoş gəldiniz. Siz təbrik edirik sizi, xoş gördük. İki il öncə biz mən və Əli Vəliyev tərəfindən Manşet Az Xəbər portalı yaradılıb. Bugünə qədər demək olar ki 15 milyondan çox izləyici bizim xəbər portalına daxil olaraq dünyada və ölkəmizdə baş verən ən son yenilikləri izləyir. Və biz çalışırıq ki, mütəmadi olaraq özəl açıqlamalar, özəl xəbərlər yayımlayaq və Manşet Azın oxucuları da ən çox bu xəbərlərlə bağlı bizim saytımıza daxil olaraq gündəlik xəbərləri izləyirlər və onu da qeyd edim ki, sayt yaranandan bugünə qədər 15 milyondan çox oxucu bizim saytımıza daxil olub. Ümumilikdə isə yeni oxucuların sayı 2 milyon 500 mindən çoxdur. Manşet Azın adına uyğun daim biz manşet xəbərlərlə həmişə oxucuların diqqətini çəkmişik bu müddət ərzində. Düz 2 il bundan əvvəl biz yaransaq da, amma bu qısa müddət ərzində hesab edirəm ki, biz özümüzü təsdiq edə bilmişik. İnanıram ki, bundan sonra da Manşet Azın fəaliyyəti daha uğurlu, daha ürəkaçan və bol reytinqli olacaq. Mən artıq demək olar ki, Manşet Az yaranandan demək olar Manşet Azdan bir yerdəyəm. Yəni bunun üçün də çox sevincliyəm. Çünki yəni dediyim kimi kollektivimiz çox gözəl kollektivdir. Xəbərlərimiz çox özəl, aktual. Yəni belə həyəcanla işləyirik. Mən də artıq bir neçə aydır Manşet Azda çalışıram. Çalışdığımız müddətdə də hər birimiz bir nəfər kimi o məsuliyyəti dərk edərək, yəni işimizi görürük həvəslə. Manşet Az saytının rəhbərini və işçiləri, həmçinin özümüzü 1-2 yaş münasibəti ilə təbrik edirəm. Baxmayaraq ki, Manşet Az xəbər portalı sadəcə 2 ildir yaranıb, lakin qısa bir müddətdə onlar oxucu rəğbətini, sevgisini qazandıqları üçün gördükləri işə 5 düşür. Gününüz mübarək.
Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrindən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz daim xidmətinizdədir. Biz aşağıda gördüyünüz sosial şəbəkə hesablarından da izləyə bilərsiniz. Saat 20-də ana xəbər buraxılışında görüşənədək.